Bölmələrimiz tərəfindən Tonaşın məntəqəsi yaxınlığındakı düşmənin bir ədəd T-72 tankı və cəbhənin Xocavənd istiqamətində hərəkət edən şəxsi heyəti də sərrəs atəşlə məhv edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 8-dən 9-una keçən gecə Ermənistan Silahlı Qüvvələrinin 10-cu Dağıtıcı Diviziyasının Tərtər rayonunun Ulu Qarabəy məntəqəsindəki atəş nöqtəsində qərarlaşan minatan heyəti Azərbaycan ordusu mövqeylərini atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz tərəfindən həmin atəş nöqtəsindəki minatan və heyəti dəqiq zərbə ilə məhv edildi.